diyeceğim. AB segmenti bucaq bucağımda, aha. ABF petentikullardır BS-yə. Bəli, yəni bu 90 dərəcəli bucaqdır. BK petentikullardan MK-ya. Baxın, BK MK-ya -yə petentikullardır. Yəni bu 90 dərəcədirsə, hə? onda mən deyə bilərəm ki, bu da 90 dərəcədir. Yəni qarşıxu bucaqlar çünki. Sonra MN SN-ə bərabər. Bəli, bunların kəsiminin bərabər olduğuna görə, onda mən deyə bilərəm ki, AN -E mediandır, çünki çəkildiyi tərəfi yarı bölmüşdür sonra a FK-ya bərabərdir. A işin özü də FK-ya bərabər. Demək ki, EN median olmuş oldu. Sonra deyək ki, C-nin bərabərdir, C-nin bərabərdir. 2AE o da bərabərdir 2EN. BK uzunluğunu verib bizə 12. BK BK olsun 12. Əla. Və indi baxaq. Əgər mən mən 2K və bu yəni bərabərlik hər birinə K-ya bərabər etsəm O zaman SN bərabər olar 2K-ya. 2AI, baxın burada 2AI 2K-ya bərabərdirsə, üçlər getdi. AI nəyə bərabər olacaq? K-ya. 2Y 2K-ya bərabər olarsa, Y nəyə bərabər olacaq? K-ya. Bax belə. Burada nə görürük? Görürük ki, 2 AI-nin ümumi uzunluğu 2K olduğu halda SN-nin də uzunluğu 2K oldu. Demək ki, belə çıxır ki, B mediandır. B median olduğuna görə, AM də ja median olduğunu şərtdə verir. Demək ki, medianlar K nöqtəsində kəsişdir. Kəsişdiksə, təpədən başlayaraq 2 bölünsün 1 nisbətində bölünür. Yəni BK 12-dirsə, KN olacaq 6. Bir digər nöqtə də belə olmalıdır deyək. Bizə nəyi soruşur? YP-ni e soruşur, YP-ni. YP = sual. İndi diqqətlə baxaq. Diqqətlə baxın. Başqa bizə heç nə verməyib. Ə bu deməli görürük burada nəyə? 90 dərəcəlik bir bucaq var, düzdürmü? Median da elə deyək, baxın median bu şəkildə. Ə tüysuz kitabasından bir median çəkdirsə, həmin biz bizə nə sə vermişdi elə bir? B kanda onun çuldu. Başqa nə sə vermişdi? Yox verməyib. Aha, verməyib. İndi ümüc bucağa baxırıq. Ümüc bucaqdan görürük ki, hələ ümüc bucağa baxaq ABC-yə. Düzbucaq təpəsindən çəkilmiş medianın ümumi uzunluğu b-nin nəyə bərabərdir? 18-ə bərabərdir. 12 + 6 = 18. Biz bilirik ki, baxın, düzbucaqlı üçbucaqda düzbucaq təpəsindən çəkilmiş median, median çəkəndə hipotenuzu yarı bölür. Öz də o yarı bölmüş isə də 1-ə bərabər olur. Yəni əgər medianın uzunluğu 18 isə, onda bu ensenin də uzunluğu 18 olmalıdır. 18. Eləcə də, də A-nın da uzunluğu 18 olmalıdır. Niyə? Çünki median da bərabər olacaq. K-ka olduğuna görə 18-in yarısı 9-9. 9-9 kimi biz bunu yarı bölürük. Bizdən soruşur EP-ni soruşur EP. P arasında çi heç hərfi yoxdur. EP. Sphere-ıpasın qoymaşın. İndi baxın. AK əngəls bucağına diqqətlə baxın. Bax bu üçbucaqda AK-nin üçbucaqında KY e nədir? Mediandır. Düz üçbucaq təpəsindən bir median çəkilsə, demək ki, elə KY-nin uzunluğu hipotenusi yarı bölür və o hissəyə bərabər olur. Yəni KY-nin uzunluğu oldu 9. KY-nin uzunluğu 9-dusa, o zaman biz deyə bilərik ki, axı bu MN el də mediyandır. Median kim yarı bölür? O zaman biz deyə bilərik ki, deməli bu medianlar kəsişir. Yenə də kəsişmə nöqtəsini də 2:1 nisbətində bölür. Yəni bura bir 2 ə bir a desəm onda yp a olacaq. Cəm nə sər 2a + a = 9, 3a = 9, a = 3 olar. Bizə nəyi soruşur? yp-ni